mən fürsətdən istifadə edib Gənclər və İdman Nazirliyi adından, rəhbərliyimiz adından qonaqlarımıza dərin təşəkkürümü bildirirəm. Bizə qoşulduqları üçün, bizimlə olduqları üçün. Bugün bizimlə görüşdə bilirsiniz ki, çox dəyərli, artıq onların məncə heç ehtiyac da yoxdur, yəni onların təqdimatına. Hər kəs onları yəni simasından tanıyır. Bizim çox sevimli aktyorlarımız, çox dəyərli insanlar, Azərbaycanın əməkdar artistləri və bu şəhərdə komediya teatrının qurucuları, yaradıcıları, simaları, belə deyərdim, Rafael İskəndərov və Coşqun Rəhimov bizimlədir. Xoş gördük. Sizi xoş gördük. Çox sağ olun bizə. Dərin təşəkkür edirik. Vaxt ayırıb bizimlə birlikdə olduğunuz üçün. Çox sağ olun. Və mən fürsətdən istifadə edib elə onu qeyd eləmək istəyirəm ki, bu gənclərimiz də sizinlə görüşü çox arzulayırdılar, çox istəyirdilər. Və mən istəyirəm biz uzatmadan elə sizin salamlayasınız gənclərimizi və burada açıq debat şəklində belə bir bizim görüşümüz olacaq. Suallar ünvanlanacaq sizə və bax o sualları da siz gənclərimiz üçün cavablandıracaqsınız. Regionlardan, müxtəlif rayonlardan bizə qoşulub gənclərimiz. Yəni bilirsiniz ki, onların sizlə canlı ünsiyyətinə bir o qədər də imkanları olmur. Ancaq bu onlayn görüşdə bütün regionlardan olan gənclərimiz var. Biz burada iştirak edirlər. Və ona görə də buyurun, sözü verək sizə, eşidirik sizi. Rafael müəllim, Coşqun müəllim, salamlayaşaq sizinlə. Üçün müəllim də bizləndir. Necəsiz? Sağ olun, Cəmilə xanım, sağ olun. Bizlə də xoş oldu. Gənclərlə bizi onlayn vasitəsilə ünsiyyət yaratmağa məcbur elədi. Bizim üçün xoşdur bu məcburiyyət. İndi hamımız bir çıxış yolu tapmalıyıq. Yəni, bir-birimizlə ünsiyyətdə. Buyur, Rəfai müəllim, sən də salamlayın. Mən də salamlayıram. Necə keçir bu karantin? Görüşə görə minnətdarlığımı bildirirəm hamıya. Hamını da salamlayıram. Çox sağ olun. Necəsiz? Siz artıq yəqin ki, iş başındasınız. Mən belə başa düşürəm ki, işlər başlayıb. Düzdür, hələ karantin müddəti davam eləyir. Nisbətən yumşalmalar olsa da, ancaq biz yenə də çalışmalıyıq bu qaydalara riayət eləyək və evdə qal, inkişaf et şüarı ilə bax, bu cür elə evdən də olsa sizinlə görüşə bilirsə gənclərimiz, nə xoş bizə, nə gözəl. Sizdə necə keçir, necədir bax bu karantin müddətində necə oldu, necə dəyərləndirdiniz vaxtınızı? Zəhmət olmasa biraz bu haqda. Sağ olun, hamınızı xoş gördük dostlar. Biz Cəmilə xanım deyir ki, siz yəqin ki, iş başındasınız. Biz artıq 3 dəfə də iş başına gedirik, təzədən işin ayağına qayıdırıq. Şurasında ki, mart ayında, fevral ayının axırında mart konsertləri, 14 konserti təxirə saldı. Maya, indi mayda təxirdir. Yəqin ki, keçidirik iyunun axırına ya iyula. Yəni, necə ki, tamaşaçılarımız, elə də biz ümidlə gözləyirik. Ən xoş indi bayaqları burada ofisdə danışırıq. Rafael Coşuna deyirəm ki, deyirəm, bəs maraqlandım bizim bu bilet satışı ilə məşğul olan şirkətdən. Dedilər ki, bəs maşallah, belə deyək də, 3000-dən çox bilet qaytarılmayıbdır kassaya. İnsanlar saxlayırlar özlərində ki, nə vaxt konsert olar, onda gələrik. Bu, həqiqətən, bizim üçün çox xoş məqamlardan biridir. Yəni, bu tamaşaçının bizə olan etibarından, sevgisindən dəlalət edir. Və indi iyunun axırı da olmasa, ola bilsin ki, payıza qalır konsertimiz, fərq etməz. Əsas olur ki, nə vaxtsa bu hamısı hər şey bitsin. Hələ tək biz yox, elə də siz, bütün də bu günlərə qoşulan insanlar hər öz işində gücündə olsun, hər öz planlarını inşallah Allahın köməklə həyata keçsin. Bir də burada bayaqlar dedilər ki, səsə hamı bağladı. O əvvəldə biz qoşulanda kimsə bir nəfər bizim iştirakçılardan, haradasa rayon yerindədir, həyətdə oturdu, yaxşı quşların səsi gəldi, bülbül cəhsə çalırdı və s. İmkan varsa bir dənə o adam qoşdun ki, fonda yaxşı interşum olsun. İndi tapın görə yardım kimsə özü qoşar səsi. Mən idim, mən idim mən. Qoşulda, qoşulda, sən qoy səslər gəlsin də, qəşək səslər də axı. Buyurun, elə bəlkə bu qoşulan gəncimizin bir qoşulu varsa, Şamil
Buyurun. Hansı bölgeden bize koşulursunuz? Hacı Kabul Rayonu. Hacı Kabul da gözeldi. Bülbül sesi geldi. Yok. Refah benim istiden de bülbüller de bülünür. İşte her yerde istiyorlar. Burada da istiyorlar. Yok. Burada evetsiz de yani. Yok, indi bu dəfə ilin elə vaxtı ki, maşallah Azərbaycan bu günləri yəqin ki, hər rayonu gözəldi. Yəni bu mövsüm deyirəm, hal-hazırda. İndi təbii ki, bu 2 aydan, 3 aydan sonra elə rayonlar var ki, oraya sizdən gediləsi mümkün deyil. Amma oktyabrda, noyabrda misal üçün həmin rayonların yerində əvəzi olmur. Həmin o iki rayonlar olur daha gözəl. İnşallah hər bir şey qutarsın. Həm rayonlar paytaxta gedə bilsin, həm paytaxtımız rayonlara gedib gələ bilsin. İnşallah. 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 Başqa, yaxşı, belə deyək. Burada Cəmrə xanım, siz özünüz də dərk bilmirsiniz də hansı rayonlardan qoşulublar bizə nümayəndələr, dostlar? Bütün regionlardan demək olar ki, bizə qoşulanlar var. Hər bölgədən bizim burada gənclərimiz var. Yəni, dəqiq bir-bir hər kəs indi özləri sual verəndə özlərini təqdim eləyəcəklər yəqin ki. Haradasa yağış yağır indi dostlar, kiminsə rayonunda bu dəqiqə. Salamlayıram ilk öncə, bəli, Qubada yağır. Soyuqdur. Bak yaxşı, o da bir ruzidir. Ne yaxşı, ne yaxşı. Güzel. Yağış deyil, bütün pisliklerin yuv aparırlar. Bak, kılıklar küləkdir, küləkdənsə az qalın pisliklik yaxşı. Aha, mən icazənizlə verim, söz verim ki, gənclərimiz bir-bir sizə sualları ünvanlasınlar vaxt bitirmədən, əgər mümkünsə. Yəni sizin icazənizlə əlbəttə. Buyurun, buyurun, əlbəttə. O zaman Orxan Həsrətov, hələ ki, buradasa eşidirsə bizi qoşulsun, sualını ünvanlasın qonaqlarımıza. Sumqayıtdan qoşuluram sizə. Təxminən 13 ilə yaxındır sizin izləyicilərinizdənəm. Yəni, demək olar ki, əksə konsertlərinizi virtual olaraq da olsa izləmişəm. Və mənə maraqlandıran iki sual var idi, bunları səsləndirmək istəyirdim. Necə oldu ki, sizin səhnə fəaliyyətində, yəni yollarınız kəsişdi, yəni birlikdə fəaliyyətinizi davam etdirməyə qərar verdiniz? Merhaba, ayıla. 1990-cı ildən tələbəçiliklə başlandı bizim fəaliyyətimiz. Əslində, bir yerdə oxumuşuq. 93-cü ildən Gənclər Teatrında bir yerdə işləməyə başlamışıq. 2000-ci ildən Space kanalında bu verilişi ərsiyə gəlir və bu şirkəndə 2002-dən bir, yəni üçümüz artıq bir yerdəyik. Sənin neçə yaşın var, Orxan? Mənim 19 yaşım var, hazırda tələbəyəm. Sən elə bu şəhərdə başlayandan deyəsən doğulmuşsan. Sən bir yaş bu şəhərdə doğulmuşsan. Təxminən 6-7 yaşımın təxminən. Dövlət Gömrük Komitəsinin Akademiyası. Laf yaxşı, laf yaxşı, uğurlar. Bəs mən elə bilirdim ki, Cəmrə xanım, burada hamı idmançıdır, yoxsa? Yox, burada yox. Gənclər də yox, mütləq deyil. İdmançılar var burada, idman institutu. Olmamış olmaz, idman. Yaxşı, bəs incə sənətdə oxuyanlar var? Var, idman var. İdman var, hansı idmanı var? Bəli, var, incə sənət var. İncə sənətdə hansı xanım, hansı fakültədə? Salam, ilk öncə sizi salamlayıram. Salam, İqbara xanım. Təşəkkür edirəm. Çox sağ olun. Xanəndəli üzrə bitirmişəm. Maşallah. Müəlliminiz kim olub? Leylə Həmidova. Laf yaxşı. Uğurlar. İdman növü üzrə karateçiyəm, karateçi. Karateist olarsın, karateçi olmazsın. Ola bilər. Laf yaxşı, uğurlar, hər birinizə, işinizə uğurlar. Buyurun, hansı kiminlə sualı varsa? İkinci sual qaldı, axı, bir iki sualım var. Orxan düz deyir, Orxan. Orxan iki sual var. Orxan, buyur, eşidirsən bizi, buyur. İkinci sualım isə, bu məncə hamıdın da maraqlı ola bilər ki, bu şəhərdə adının xüsusi bir anlamı varmı? Yəni, bunun seçilməsinin səbəbi nədir? Üzərdə adının anlamı, yəni nə hadisə baş verirsə, bu şəhərdə baş verir.
Belə ümumiyyətlə, ilkin versiyada, efir versiyasında bu şəhərdə olubdu Qaradoq verilişinin prototipi. Aleynikov Stoyanov Rusiyada belə bir aktyorlar var, belə bir veriliş var idi. İndi onlardan biri dünyasını dəyişdi, Allah rəhmətəsin, o birisi sağdır. Və onun analoqı olaraq da efir variantı, yenə deyirəm, o vaxtda Etibolat, orada adı Qaradoq idi, Azərbaycanın da bu şəhərdə idi. Ondan sonra da format dəyişəndən sonra hər şey konsert formatı və s. olandan sonra məntiqlə də götürəndə indi coşqun söz olmasın. Bu şəhərdə, yəni biz indi burada misal üçün bayaqlar kimsə dedi Hacı Qabuldandır, kimsə Qubadandır. Biz Qubaya da gələndə deyə bilərik ki, bu şəhərdəyik, yəni Quba şəhərindəyik, Hacı Qabuldan da deyə bilərik, bu şəhərdəyik, Bakıda deyə bilərik, bu şəhərdəyik və nə baş verirsə bu şəhərdə baş verir. Bu şəhərdə olan insanlar bizim qəhrəmanlarımızın ilk növbədə. Elə ona görə də bu şəhərdədir. Təşəkkür edirəm. Uğurlar arzulayıram. Sağ olun. Buyurun, buyurun dostlar. Kimin sualı varsa? Salam Rəfail müəllim, Coşqun müəllim. Sizi görmək çox xoş oldu bizim üçün. Müşid müəllim, həmçinin sizi. Balakəndən qatılıram mən. Lap yaxşı. Abiyə salamlar Balakəndən. Balakən ya. Sağ olun, hal-hazırda hamımız sizi izləyirik. Aha. Bir zoomdan hamımız yoldayıq və qatılmışıq ki, sizinlə həm söhbət olaq. Bir sualım var idi, mənim üçün həqiqətən çox maraqlıdır. Siz bu qədər yumor təbiətiniz var, yəni biz efirdə bunu belə görürük. Bəs real həyatda necədir? Real həyatda gələk yaşayasan görəsən də. Real həyatda, bir yarım saat bundan qabaq bizlə ofisdə olsaydınız, görərdiniz bunların əsas sifətlərini. Hətta mübaris insanlar necə qara qabaq olurlar. Yox, yəni bütün insanlar kimi də, hamı da. Rafaillə Coşqun da əsəbləşirlər də, gülən vaxtlar da olur, nə bilim, xoş əhval ruhiyyəli də olur, hər bir şey olur. Normal insanda necə ki, bütün o psixoloji vəziyyətləri keçir gün ərzində, elə də bu insanlar, Allah üçün normal insanlar hamısını keçirlər. Çox sağ olun, sağ olun, canlandırdığınız üçün bir daha təşəkkür edirəm biz gənclərlə. Sağ olun, bütün Balakənə salamlar. Salamlar. Çox sağ olun. Eldar qoşuldu bizə yenə də. Eldar, buyur, eşidirik səni. Salam, üzr istəyirəm, bayaqlarım internet getmişdi. Moskvadan sizə salam göndərirəm. Rafael müəllim, Müşfiq müəllim, Coşqun müəllim. Yadınızdasa 2 il bundan əvvəl 9 mayda Krokus Hall'da sizə müsahibə götürmüşdük. Hə, güzəldir. Siz Amordasınız, nə orada? Səhvəmiz Amor təşkilatı üzvləriydiniz. Yox, Amorda deyiləm, amma onlarla da dostuq. Hə, laf yaxşı. İki dənə sualım olacaq. Birincisi, həmən müsahibədə demişdiniz ki, filmlər olacaq və hansısa filmlər hazırlanır. Hətta demişdiniz ki, məhəllə çəkilir, amma çox təəssüf olsun mənim üçün. Məhəllə həmin məhəllə olmadı sizsiz. Mənim üçün şəxsən demək istəyirəm. Sizləri də görmək istəyərdik, hansısa bir filmdə olacaqmı? Və ikinci sualım da sosial şəkillərlə əlaqədərdir. Sizləri biz niyəsə ən tanımış aktorlardan birisiniz, belə deyək, hamı razılaşar bununla. Və sizin də səhifələriniz olsa, bəlkə də maraqlı olar şəxsən sizin həyatınızı izləmək. Niyə yoxdur, yəni komandanızla əlaqədərdimi, yoxsa nə ilə? Çünki bilirəm ki, Rafael müəllim, sizin oğlunuz Fuad çox gözəl blog videolar çəkir və cürbəcür videolar siz də dəstəkləyirsiniz. Niyə, yəni nə ilə əlaqədərdir bu? Çox sağ olun, yenə də Moskvadan salam. Sağ olun, sağ olun. Aleykümə salam. Nə bilim, mən bu vaxta qədər şəxsən özündən danışım. Yəni, konkret sosial şəbəkə, Facebookdan, Instagramdan gedir də söhbət gəlir. Paylaşırlar. Bəli. Yəni, o ümumi səhifə var. İşin içindəki canlı ünsiyyətdə daha çox üstünlüyə verirəm. İnandırım ki, inandıram sizi geç. Ehtiyac olmasaydı, WhatsApp-ı da işlətməzdi. Mən bugün ehtiyac durmuram, deyirlər, düzdür, Instagramda yaxşı qılmaq, qazancmaq. Amma nə bilim, mən nə coşqun, nə mən ikinizdə, nə Facebook-da varım, nə Instagramda varım. Nəsə, bugünə qədər tələb görməmişəm də, duymamışam. Aldı, bu səhifə var, müşkədə basıb işlədir onu. Bilməm, ətrafı... O ki, qaldı filmlə bağlı suala. O vaxtı biz Moskvada olanda, bəli, biz demişik film, düzdür, bu məhəllə 3 filmdə bizim heç bir aidiyyətimiz yoxdur.
heç bir cəhətdən. Biz elə Moskvadakı həmin Krop konsertimizdən sonra Bakıda, Azərbaycanda Şabaş filmini çəkdik və buraxdıq tamaşaçıların ixtiyarına. Bakıda kinoteatrlarda oldu. Rayonlarda da indi kinoteatrlarda var idi. Lakin bu mövcud durumla bağlı həm də kinoteatrlar indi bağlı da hal-hazırda. İndi yəqin ki, o YouTube-a qoyulandan sonra da belə deyək, bizim Moskvadakı azərbaycanlarımız və Bakıdan, Azərbaycandan qıraqda olan bütün azərbaycanlarımız inşallah görüb öz qiymətini verəcək. İstər Avropadakı, istər Rusiyada, MDB-də və s. Onlar inşallah sonra baxıb görəcəklər. Allah sizin hamınıza da kömək olsun. Qürbətdə yaşayan azərbaycanlarımıza Allah qorusun. Allah səbir versin, Allah kömək olsun. Xüsusən də bu dönəmdə, bu zamanədə, bu devirdə, bu karantinlə bağlı. Amma yaxşı bir cavab qaldı. Cəmilə xanımla bir axtdan soruşdum ki, Azərbaycanın hansı rayonları? Dedim ki, Azərbaycanın bütün bölgələri var. Biz indi gördük ki, Azərbaycanın Moskva bölgəsindən də bizə qoşulurlar. Azərbaycanın Moskva bölgəsi. Heç bilmirdim, amma görürəm ki, Moskva bölgəsindən maşallah, hə, min şükür. Qoşulanlar var, çox gözəl. Yəni, bu bizə Amerikadan qoşulan var bizə burada Azərbaycanın. Cəmilə xanım, sizə və ümumiyyətlə bizim dostlara, tamaşaçılara bir maraqlı şeydir. Biz, maşallah, Azərbaycanlar dünya üzrə çoxlar və dünyanın bütün ölkələrində Azərbaycanlar var. Biz dəfələrlə ayrı ölkələrdə özümüz də şahid olmuşuq. Bizim tariximizdə maraqlı konsertlərdən biri, bir 10 il bundan qabaq olar, oldu Şveçanın Stockholm şəhərində, İsveçi. Biz açığı, ümumiyyətlə, İsveç özü bildiyiniz kimi, yəni elə də böyük bir dövlət ölkə deyil, ərazisinə görə və əhalisinin sayına görə. Yəni, Avropanın bir çox ölkələrindən balcadır, əhali sayına görə də, belə deyək də. O ki, qaldı onun paytaxtı Stockholm şəhəri, o da özünə görə bir şəhərdə elə də böyük megapolis deyil də, belə deyək də. Biz amma çox təəccübləndik ki, orada, yəni, yalan olmasın, 1000 nəfərlik zal ağzına kimi dolu, bir dənə oturacaq yeri yox. Üstə gəl, bir o qədər də insan ayaq üstə, sıraların arasında ayaq üstə, pəncərlərin qabağında ayaq üstə və bunlar hamısı Azərbaycanlar. Bizim bu şəhərdən konsertə gələn insanlar idi və həqiqətən çox gülür ki, keçdik. Bizim özümüzə ləzzət verir ki, yəni, maşallah bizim o qədər orada Azərbaycanlımız var. Bu həqiqətən böyük bir qüvvədir, güclüdür. Dövləti, ölkəni, milləti təmsil etmək üçün. Əlbəttə ki, Azərbaycan ümumiyyətlə maşallah olsun, bizim azərbaycanlılar dünyanın hər yerində var və hara gedirsənsə onları görəndə insan ancaq fəxr hissi duyur, qürur. Bizim konsertlərdə həmişə anışlarla keçir. Yəni o Hansı Rusiyada olsun, bizim bölgələrdə olsun, həmişə anışlarla keçir və mənim özümə maraqlıdır bu 20 ildən artıq Necə siz, bax, bu necə saxlamaq olur bu tamaşaçıları, bax, bu qədər maraq dairəsində? Yəni, heç sizə belə deyim də, yəni, heç bir az da olsa belə azalmır istək, bu neçə illərdir. Bax, bunu saxlamaq mənə elə gəlir çox çətindir. Valla, ilk dövbədə biz sevdiyimiz, peşəkarı olduğumuz işlə məşğuluq və get-gedə də inkişaf elədikcə yeniliklər axtarıb öz işimizdə, sənətimizdə. Mənə elə gəlir ki, işimiz nə qədər sevimlidirsə, tamaşaçımız da bir o qədər bizi sevəcək, bizi qəbul edəcək, bizim səmimi olduğumuzu biləcək və o da bizim səhnəciklərdən ileri gəlir. Yəni biz açar artıq bu yollarda bir adı bir şey göstərmirik hər gün. Üzləşdiyimiz problemləri, sosial problemləri biz gülüş formasını tamaşaçı ərman edirik, təqdim edirik və mənə elə gəlir ki, onun müqabilində tamaşaçı bizi sevir, nə yaxşı ki, bizi sevir. Çünki aktyorun ümumiyyətlə bu sənətə gəlməyində ən əsas istəyi yox, bu belə bir qanundur ki, aktyor populyar olmalıdır, tanınmış olmalıdır və sevimli olmalıdır. Bizim işimiz, misiyamız budur. Yəni, biz sıradan bir aktor olmaq, yəni, yenə deyirəm, bütün aktorlara salamımızı çatdırırıq, amma biz bu yolu seçdik və bu yolda da haqqını verməyə çalışdıq tamaşaçıların. Onu görə sevimliyik. Biz sizə hər zaman sevimli olmaq arzulayırıq və həmişə bizimlə olmaq arzulayırıq. Həmişə Allah sizə imkan versin, can sağlığı versin ki, Siz hər zaman gəncləri, bax, bütün yaş həddindən olan öz sevdiyən sizi insanları sevindirə biləsiniz. Təşəkkür edirəm, çox sağ olun. Siz tamaşaçıların sevgisini Allah bizə çox görməsin. Onların sevgisi qazanmaq Sizin qarşınızda həmişə biz başa eləyik. Çünki
Allah'tan sonra gene de diyelim, bizi biz eleyen siz tamaşatsınız. Bizim işimize göre. Çok sağ olun. Teşekkür ederim. İnnettar. Evet. Hemen de bir benzeri. Yani kendi derdim ne dediğim size abi gerek. Başta kulağı sağ ol. Aha buyurun buyurun. Evvela hamınızı salamlıyorum. Çok şadam ki sizinle böyle canlı görüşte iştirak elədim. Sizleri biraz heyecan oldu. Sizleri özellikle sevirəm ve 5. sınıftan demək olur, onun 10-11. sınıfdakı özüm də səhnələrdə iştirak eləmişəm və sizin səhnələrinizi rollandırmışam. Və bu işi... Hətta elə səhnələr olub ki, hərəkətləri özümə uyğun bilmədiyim üçün, yəni uyğunlaşdıra bilmədiyim üçün öz hərəkətlərimə uyğunlaşdırıb tədədən onları çevirib eləmişəm. Özümküləşdirmişsən, bəli. Bəli. 5-ci demək olar 6 il. 6 il mən səhnədə olmuşam özümdə. Daha sonra problemlər olduğu üçün bu işi bıraxdım. Və inşallah gələcəkdə bu işlə təzə məşğul olmaq istəyirəm. Yəni sizin yolunuzu tutan davam eləmək kimi inşallah. İnşallah. Və mənim sualım olacaq ki, sosial şəbəkələrdə sizi izləmək istəyirəm, lakin şəxsi səhifələriniz yoxdur. Yəni, buna səbəb... Əslində, bayaq bu suala cavab verdik, yəni... Mən o arada təzə qoşulmuşdum. Bəli, doğrudan qoşulmuşsunuz, deyə bilmirsiniz. Yəni, bir növ, bayaq mədəli insan. Sosial şəbəkə, yəni, bizə biraz yad gələn bir şeydir, amma... O da kişilər deyil. Maksimal çalışır. Biz de siz gibi tamaşaçıları gözü yolda koymayan, yani yeni işlerimizle, yeni proyektlerimizle sizi tanış edildik sosyal şebekelerde mütamadlı. Onun için Müşir Abbasov öz Instagram sayfasında bu şehirden Instagram ama bizim hakkımızda ne bilirsinizsə hele odur. Biz gayri adı bir insanlar, biz de sizin gibi... Hem de aslında bir söz de değil. Əsliyim də deyim, mən şəxsən əsəbləşirəm. Yəni, dəfələrlə görmüşəm ki, Instagram tərfəsi istifadə edən bəzi ulduzlarla tamaşaçı arasında söz-söhbətlər olur. Qalmaqallar yatırır. Deməyi səbəblər, problemlər. Hamı sözü özünə götürməsin. Özünü çox səviyyəsiz aparan tamaşaçılar da var. Bəlkə də heç tamaşaçı deyil. Çünki yaxınlarda bir xanım müğənni elə bir hadisə ilə üzləşib, dünyasını dəyişmiş anasını söyüb efir vasitəsində dəfələrlə bu xanım da polis orqanları ilə axtarıbla tapıbla gediblər en sayılı rayonların birində 16 yaşında bir uşaq. 16 yaşında uşaq sual verəndə ki, sən mənim dünyasını dəyişmiş anamla nə əlaqə var ki, sən dayanmadan, durmadan söyürsən, valideynləri deyib ki, üzr istəyir, qələt edir, uşaqdır, bilmir. Uşaqdır, onun orada nə iş var? Və yaxud da ümumiyyətlə, laf böyük olsun. Sən bu cür söz-söhbətlərə görə sözün açıcın mən şəxsən, istəmərəm işlətmək eləmsinə. Bağlı səhifəni bağlı saxlayandasa, kimləri sonra qəbul edirsən, həmən adamlarla canlı ünsiyyət ondan daha yaxşı. Bəli, düzgün qeyd edirsiniz. Özüm bir sosial şəbəkələrlə bağlı bir çıxışda proqramda iştirak eləmişdim. Hətta orada da qeyd eləmişdim ki, bugünkü günümüzdə, bugünkü dövrümüzdə sosial şəbəkələrdə, yəni demək olar hamı istifadə edir, demək olar 98% əhali istifadə edir. Lakin sosial şəbəkələrin bizə qazandırdığı çox şey də var. Məsəl üçün, çox dərslərimizi, özüm bir tələbə kimi dərslərdən deyilir. O, evet. O başqa. Hətta onu da deyim ki, Günay xanım, bizim adımızdan da çoxlu səhifələr açıb işlədən var. Bəli, buradan bu vasitə ilə xalqa deyirəm ki, mən Instagram səhifəm yoxdur, Facebook, amma adımızdan, coşkunun da olur, mənim adımdan səhifə açıb işlədənlər olur. Hətta utanmaz-sonmaz şəkil də qoyub ki, güya coşkunun adımından bizim şəkilimiz olan beş məkan. Yəni, Allah Allah.
Çok sağ olun, teşekkür ederim Beyaz Hanım. Nürfet'in burada sual vermek isteyen bizim telefon ünvanlıyı burada yazdılar acaba. Her baktığınız seyir külenkli yer olduğundan sualımı ünvanlayabilirim. Zahmet olmasa siz gösterin. Abşeron'dan katılır. Taekwondo komandasının baş meşgidi. Sualı da budur ki Rafael Kuşun ikinci defa eğer öz yerlerine bir namizet görürler mi? Kapanı Coşko öz yerlerine bir namizet görürler mi? Bu zamina. İşte bizim yerlerimize gözünüz olmasın. Hayır şemirem. Namizetliğimizi de vermeyin. Onsa unutacaksınız. Ondansa başka bir yol açın. Başka bir yeni bir fikirden, ideyayla gelin sənətlə, səhnəyə. Gece biz ona çalıştık, onu istedik. Yani bu belə biz davamcı eləcək. Onda bütün tamaşalar, bütün səhnəçilər hamısı bir-birinə oxşayacaq, bir-birindən yapışacaq. Həm də biraz yekə kanalı çıxır, hə, özümdən sonra filan kəsi görək. Hər şey özü gəlib, özü yerində buraya. Cəlbaxan. Kamil Faraqov bizə sual verir. Düşünürsünüz mü ki, nə vaxtsa konsertini Zoom proqramı ilə virtual tamaşaçılarla bu şəhərdə İndi danışdınız bu arada. Açığı sizə verilişə qoşulmamışdan qabaq bir saat onun müzakirəsi ilə ofisdə getdi. Müzakirə edik. Ehtimalı var ki, inşallah alternativ variant olaraq elə bir şey edək. Söhbət gelir hal-hazırda. Bəli, virtual konsertdə. Yəni, əgər uzansa, davam etsə karantin, yəni karantin ola bilsin ki, uzanmasın, getdikcə yumuşalsın. Sırf, yəni, nəzərə alsaq ki, ən ağır çətin sahə bizimkidir, karantinlə bağlı olan demək istəyəndə. Yəni, Azərbaycan bildiyiniz kimi birinci konserti tədbiri təxirə salan biz olduq. Hələ nə karantin var idi, nə pandemiya elan olmamışdır. Çünki nəzərə alsaq ki, 2000 nəfərdən insan, ibarət insan bir məkana, bağlı bir qapalı bir məkana yığışır və bir neçə gün ərzində və bu riski çoxaldır. Əlbəttə, bunun hamısını başa düşürük. Və ehtimalı var ki, misal üçün də hər bir şey yumuşalsın, hər bir şeydən karantin yığışdırılsın, amma kütləvi tədbir olduğu gibi partilərdə, teatrlarda qalsın. İşte bu halda, bu vəziyyətdə, yəni əlbəttə ki, ilk növbədə qanunun aliliyini nəzərə alaraq, biz qanunu pozmaq üçün alternativ yolda fikirləşəcəyik. Yəqin ki, onlardan biri də virtual konsertdir. Elə bizim sosial şəbəkədə efirdə və s. elan olacaq inşallah. Onlar bizim Cəmrə xanım, onlar bizim o Gəncəli xanım var idi. Peykər xanım. Peykər xanım. Aleyküm əsalam. Peykər. Gəncə salamlayıram sizi Gəncədən. Sağ ol qədəm. Sağ ol qədəm. Xoş gördük hamınızı. Nağaçsan qədəm. Alfabilədir, yoxsa. Buyurun. Burada hər kəs həqiqətən sizi çox istəyir, ailəlikcə də çox istəyirik. Bilmək istəyərdim ki, karantin bitəndən sonra Gəncədə konsert ola bilər siz tərəfdən, yəni olsa çox sevinərdik. Bizim istədiyimiz nədir ki, bu karantin bitsin. Gəlin bu qaydalara rəiyyət edək, bitsin, qutarsın. Biz daha partlayırıq, səhnə istəyirik, oynamaq istəyirik, bölgələrə gəlmək istəyirik. Biz obrazları göstərmək istəyirik, o qədər yeni-yeni obrazlar səhnəciklər yığılıb qalıb ki. Dostlar, elə bax, mart ayında Bakı konsertlərindən sonra da planda var idi Gəncədə. Biz mart ayında Gəncədə 5 konsertimizi təxirə saldıq. 5 konsert. Martın deməli 13, 14, 15, 16, 17-si Gəncə Dövlət Filarmoniyasında olmalı idi. Biletlərin də satışı artıq başlamışdı. Lakin hər şey dayandırdıq və inşallah sürət olsun karantin bitən kimi yəqin ki, elə ilk konsert verəcəyimiz yerlərdən biri Gəncə olacaq. Gəncə Dövlət Filarmoniyasında görüşəcəyik. Sonra Naxçıvandakı konserti təxirə saldıq. İnşallah Naxçıvana da Gəncə də atəşi salınlar. Naxçıvan da gözlüyü hələ ki qaldı. Sonra Xarkovda konsert təxirə saldıq. Kiyevdə konserti təxirə saldıq. Hamısında biletlər satılmışdı. Hamısında təxirə saldıq. Hamısında tamaşaçılar gözlüyülər. İnşallah qismət olsun, görüşəcəyik. Əsas oldu, xeyir işlərdə görüşək, yaxşı işlərdə görüşək. İnşallah. Salam. Kimi doğru? Nigar Dəmirov. Buyurun. Kamran Axundov sual ünvanlamaq istəyir. Buyursun.
Əvvəla Azərbaycanın ayrılmaz hissəsi olan Moskva şəhərindən hər birinizi salamlayıram. Müşfiq müəllim, Rafael müəllim, Coşqun müəllim və arxadakı Hacı Şahidi də salamlayıram televizyonda. Arxada televizyonda, hə? Mənim bir neçə sualım var. İlk olaraq, yəni onu demək istəyirəm ki, uşaqlıqdan sizlə böyümüşəm və təşəkkürümü bildirirəm ki, Azərbaycanın əsl intellektual yumorun yeganə siması mən belə deyim, bir izləyici olaraq sizi görürəm. Buna görə də təşəkkür edirəm. Özüm Paxlava Team KVN komandasının iştirakçısıyam. Azərbaycanda Moskvadakı Azərbaycanlıları təmsil edirik. Sosial şəbəkələrdə də həmçinin. Birinci sualım belədir ki, ssenari yazanda çox tez-tez, əsasən də son zamanlar belə deyək, tvorçiski krizis əmələ gəlir. Bununla necə mübarizə aparaq və nə məsləhət görürsünüz? Siz, yəni, belə 21 yaşım var, gözüm açandan sizi görürəm. Bu mənim üçün çox xoşdur və görürəm ki, hər dəfə keyfiyyət artır, yəni keyfiyyət düşmür. Bu çox xoş xaldır və necə eyni şeyi biz eləyək? Как бороться с творческим кризисом, belə deyək? Yaradıcılıq qıtlığı, yəni, yaranıb. Xoş gördük, Kamran. Sənə də salam, sənin simanda bütün oradakı bizim əmirlər də hamısı sağ olsun, hamısını salamlayırıq. Bizim özümüzə xoş olur. Biz, yəni, Azərbaycandan qıraqda daha çox konsert verdiyimiz şəhərlərdən biri, Azərbaycan şəhərlərindən qıraqda, Moskva şəhəridir və hər dəfə də gedəndə oradakı bizim həmiyyirlər Azərbaycanda bizi qarşılığında aeroportdan tutmuş restorana, atelektrum, hadisi göndərirlər ki, xoş gəlirsən bizə Moskvaya. Azərbaycan da deyir ki, xoş gəlibsən bizə Moskvaya da. Yəni, bu, yaxın Kamran sözün əvvəndə dedi ki, Azərbaycan ayrılması səsi ona gətirdi. Bu ki, qaldı yaradıcılıq böhranına, krizisinə də belə deyək. Ümumiyyətlə, bu yaxınlarda mən onu təsadüfən oxudum. Dünyada bir neçə, belə deyək də, şah əsərlər var da. Dünyada insanların yaratdığı, yazdığı, dahilərin yazdığı, bizim yanı Nizami Gəncəmizdən tutmuş, nə bilim, istər Shakespeare olsun, istər Rusiya ədəbiyyatından olsun kimlərsə, misal üçün Tolstoyun Vayna Mirini götürsək, nəzərinizə çatdırın ki, bütün dünyada, dünya qızıl kolleksiyasında qalan əsərlərin hamısı ayrı-ayrıqda hansısa böhran zamanında yazılıb. Ya hansısa müharibədən əvvəl ya sonra və ya hansısa krizdə pandemiyədə yazılan əsərlərdir. Bütün şah əsərlərin tarixçəsini oxuyanda görürsən ki, bütün dahi əsərlər, yəni normal həyat tərzi gedəndə şah əsəri yazıla bilmir. Nə rəssam tərəfindən çəkilə bilmir. Bunun hansınasa bir qığılcım olmalıdır, bir təkan olmalıdır. O təkan da əmələ gəlir, hansısa bir çətinliyə düşəndə insan, qurum, hansısa bir cəmiyyət və oradan elə də dahilər əmələ gəlir, elə də ixtiralar peydə olur və s. Ona görə, Kamran, mən əminəm ki, sözünü bildim deyə gətirəm, yəni bu pandemiyadan istifadə edək, sizdə şah əsərlər yaranacaq, bu krizi nəzərə alaraq. Necə ki, yəni indi bizdə sizə baxanda maşallah qat-qat yumşaqdır. Azərbaycanda vəziyyət qat-qat yaxşıdır, Allah şükür. Tək Rusiya baxanda yox, bütün dünyanın bir çox ölkələrinə baxanda da Allah şükür. Sadəcə olaraq, həqiqətən o mənavi mənada deyilir, artist az olmalıdır. Yəni, söhbət ondan getmir, ha, ki, az qarına, yəni, pulunu kəsməlisən artistin, pul verir, pulsuz gəlsin, işləsin sənə, amballıq eləsin, doğru dildə desək. Yəni, həqiqətən artist yəni, az olmalıdır, yaradıcılığa az olmalıdır, səhnəyə az olmalıdır. Bax, indi sözümü yerə özümüzə qaytarıram, amma indi inşallah hər şey bitəndən sonra Rafael Coşun səhnəyə çıxanda bir insan kimi artıq həqiqətən çox azdırlar səhnəyə qarşı. Konsertlər təxirə salındı, müəbrərlər indiyə kimi bir dəfə də olsun səhnəyə çıxmayıblar. Bu aktör üçün böyük bir zərbədir və bunlar 1-10 daha yaxşı oynayacaqlar bizim dostlar, bütün obrazları, çünki azdırlar və həqiqətən futbolda da belə bir şey var. Peşəkar məşqçilər bunu bilirlər. Yəni, onu da mən nə varsa təsadüf oxumuşam. Məşqin elə mərhələsi olur ki, peşəkar futbolçularda topsuz məşq edirlər. Yəni, məşqçi məqsədyönlü topu onlardan götürür. Onlar topu imitasiya edirlər. Xəyalına gətir ki, bunun ayağında top var, bunu paslı verir ona, o da kəllə ilə qol vurur buna. Hamısı hava ilə imitasiya edir. Niyə? Ki, topa qarşı ac olsun. Topa qarşı ac olduqdan sonra topu ona verəndə, başı topu parçalamağa yaxşı mənada. Daha böyük həvəslə, düzgürlərlə. Ona görə də inşallah bunu pozitiv axtarsaq, bu rejimin, bu vəziyyətin, pandemiyasının
bunun içində yaxşı məqamlar da var. Xeyir də tapmaq lazımdır. Bir də belə bir şey, bu yəni siz dediyiniz həqiqətən fəlsəfədə də oxumuşam bunu. Pri sopratiblenii idiot progress. Yəni belə bir sual verir. Если не нажимаешь на пружину, тем сильнее он тебя отталкивает. Да, вот с этим я полностью согласен. Bir də belə bir sualım var. Biz özümüz də sosial şəbəkələrdə də videolar çəkirik, həm yumoristik xarakterdə, həm sosial problemlərə toxunuruq. Sadəcə olaraq səhnəyə çıxanda bir paxlava tim olaraq, yəni bizim son çıxışımızda ən axırda biz çox güclü bir problemə toxunmuşduq. Bizim ümumi çıxışımız ondan ibarət idi ki, biz özümüzlə buradan ora rus qız gətirmişdik səhnəyə və onun ətrafında hər bir şey fırlanırdı bizdə. Və sonda biz hətta rus milli kostyumlarında getdik, orada Kalinka rəqsi oynadıq ki, güya qızın xoşuna gələk və sonda qız bizə Azərbaycan dilində sarı gəlini oxuyur və biz başa düşürük ki, bütün tarix boyu biz niyəsə digər millətlərin qadınlarına düşkün olmuşuq və bu problemə toxunuruq və bunu dilə gətiririk. Sadəcə olaraq televizora bunu kəsdilər. Yəni, belə deyim, ən intellektual, ən əhəmiyyətli momentləri kəsirlər. Vod, urizayut, vod, taki vajnıyı momenti, qaq sətim barotsa, bununla necə mübarizə aparaq ki, sosial şəbəkələrdə də eyni şeydir. Yəni, nə vaxt ki, ağır problemlərə toxunuruq, nə vaxt ki, intellektual bir şey eləyirik, bunu cəmiyyət qarşılaya bilmir, bunu cəmiyyət həzm eləyə bilmir. Nə vaxt ki, gedirlər, üzr istəyirəm, туалетный юмор делают, вот шутят про туалет и так далее. Kişi qadın oynayır, ha-ha-ha. Qadın kişini oynayır, ha-ha-ha. Nətər danışır. İntellektual yumoru niyəsə həzm eləyə bilmirlər. Как с этим бороться? Amram, ümumiyyətlə, bilirsən, o hər bir televiziyanın, hər bir mətbuat vasitəsinin öz formatı var, öz prinsipləri var. Misal üçün, elə bir mövzular var ki, elə məqamlar, elə zarafatlar var ki, mən onu heç vaxt, yəni biz bu şəhərdən səhnəsində onu eləməliyik, ömürcə toxunmarıq. Bizim ki, yəni müqəddəs toxunma mövzular var. Elə insanlar var ki, onlar üçün müqəddəs heç nə yoxdur. Hər şeyi eləyirlər, verirlər. O ki, qaldı nəyinsə intellektual olmağı, olmamağı və s. Yenə deyirəm, hansı kanal onu kəsibsə, onun formatını bilmək bir. İkincisi, əvvəldən əgər siz bilirdinizsə, filan kanala çıxacaqsınız və həmən kanal o formata uyğun deyilsə, çıxmamaq da olardı, başqa kanala çıxmaq olardı və bu günləri sosial şəbəkə elə həddə çatıb, demək olar ki, hələn öz telekanalı var şəxsi, onun YouTube adında, Facebook, Instagram adında və bilinmir axı, həmən kanal nəyə görə o hissəni kəsibdir? Siz belə başa düşdüm ki, sarı gəlin hissəsini kəsibdir, yenə deyirəm. Xeyr, xeyr, sarı gəlin, üzr istəyirəm sözünüzü kəsdiyim üçün, sarı gəlin hissəni kəsibdir. Kəsib. Belə bir şey kəsiblər ki, orada biz deyirik ki, mənim belə deyim çıxışım idi. Mən deyirəm ki, nəyə görə tarix boyu bizim millətimiz digər millətlərin qadınlarının düşkünü olub. Buna görə biz həm milliyyətçiliyimizi itirmişik, həm mədəniyyətimizi, həm də borçalı kimi torpaqlarımızı. Yo, indi aydın ki, borçalı aydın da hara vururuq, nə bilim istər bunun gəncəsi var, bunun göyçəsi var və s. Sadəcə olaraq, mən belə hesab edirəm ki, Kamran, nə sən, nə mən, nə bizi izləyən heç bir insan ümumi millətin adına heç bir nəsə demək iqtidarında deyirik, bizim ona haqqımız yoxdur. Biz deyə bilərik ki, bizim millətdən tarixin ayrı-ayrı vaxtlarında hansısa bir mənsublar, hansısa bir insanlar, kişilər qurban veriblər hansısa xanıma mı görə, nə bilim, şöhrətə mi görə, pula mı görə və yəsə görə. Amma ümumi milləti dedikdə, yəni, biraz düz çıxmır da, yəni, bilirsiniz, hər birimiz ayrı-ayrı da nəzərə alsaq biz yaxınlarımızı, böyükləri, kişiləri və s. Bəlkə də o baxımdan düz eləyib kəsirdilər. Bəlkə də mən də kəsərdim və yaxud bəlkə də siz fikrinizi düz anlatmadınız, mən düz başa düşməni bilmirəm. Gələcəyə yenə deyirəm, bax, eyni məğz daşıyır, amma cümlədən söhbət gedir. Biri var, siz deyirsiniz ki, bizim millətimizin içində elə nümayəndələr var ki, elə kişilər tarix boyu olublar ki, vətəni sevməyiblər, nə bilim, qurban veriblər nəyəsə görə, nəyəsə xatir, nəyəsə. Və yaxud da deyirik ki, bizim millətimiz elə millətdir ki, ömür boyu biz hər şeyi qurban vermişik və s. Yox, əstəfələ, bu düzgün deyil. Millət haqqında elə şey. Ümumiyyətlə, millət, xalq və s. Amma ayrı-ayrıq da razıyam sizlə. Bizim millətin nümayəndələrinin içində, tarixdə də olubdur. Bu gündə elələri var ki, əfsuslar olsun ki, belə deyək də, nəyəsə qurban veriblər öz şəxsi mənafeyinə görə.
Elələr də var ki, özünü qurban veriblər millətin mənafeyinə görə. Allah şu elə oğlanlarımız da var. Daha çoxdur. Ona görə də biz çalışaq, yaxşılardan hər zaman danışaq. Yaxşıları zirvələrə qaldıraq ki, gələcək nəsillər də, bizim gənclər də, balaca uşaqlar da hamısı baxanda nümunə olaraq qoy görsünlər daha çox Mübariz İbrahimovları və onun kimi böyümək istəsinlər. Və həqiqətən də illər keçəndən sonra onun da effektini biz görəcəyik. Çox sağ olun. Sağ olun, var olun. Sonda bunu demək istəyirəm ki, özüm gəncəliyəm. Karinonu sizin qadanız alım. Çox istəyirəm Moskvada və yaxud Gəncədə sizin konsertinizdə olum. Yəni bu qada görmə. İnşallah ağalə qismət olsun. Gəncədə səndən Gəncə kətəsi yeyək ana. Qadan alım. Qadanız alaram. Təki. Qada görmə. Sağ olun. Çox sağ olun. Sağ olun. Sağ olun. Maşallah olsun, bu bölgelerden çok bize deyəsən Moskvadan qoşanlar var. Mən sözümü geri götürəsəm. Moskvada gəncəllər var. Buyursun Abbas. Qadalarını alım. Sağ vermək istəyir. Abbas buyur. Salamlayıram aktyorlarımızı, gözəl aktyorlarımızı. Astaradan sizinlə əlaqə yaradıram. Azərbaycan Cəlil Mirbulusu olan Astaramız. Burada təkcə mən yox, həm də bütün Astaralar sizə salam yolluyorlar. Mən bu şəhərdəni mütəmadi olaraq izləyirəm. Belə deyim də, mən əsəbi olduğum zaman sizin göstərdiyiniz o tamaşalara baxanda çox zövq alıram. Hər birinizdə çox möhtəşəm alınıbdır. Mənim iki sualım olacaq. Birinci sualım bundan ibarətdir ki, bu şəhərdənin ən böyük uğuru nə olubdur? Uğuru nə? Bu şəhərdənin ən böyük uğuru. Ha. Bəli. Bu şəhərdə. Bəli, bəli. Yəni komanda olaraq da mən sizə bayaqları deyirəm, bu ən böyük uğur mən sayıram ki, mən deyirəm bax, deməli fevral ayından təxirə salmışıq konsertləri fevral, mart, aprel, may ayı. 4 ay keçibdir, hələ bilinmir nə vaxt olacaq konsert, amma 3000-dən çox bileti tamaşaçılar kassaya qaytarmayıblar. Mən hesab edirəm, ən böyük uğur budur. Allaha min şükür ki, yəni insanların o etibarı deməkdir bizə qarşı. Yəni, veriblər pullarını, biletlərini aldılar, onu da qaytarmır, deyir, nə vaxt olacaq, onu da gələcəm. İndi olmasın, bir ay olsun, 3 aya, 5 aya bu etibardan, sevgidən, etibarın sevgini göstərişidir. Allaha min şükür ki, yəni bu var. Biz də çalışarıq, bunu da qoruyaq, saxlayaq, etmadı, doğrular. İnşallah yaxşı olar. Növbəti sualım da ondan ibarətdir ki, siz səhnələrinizi, məsələn, müğənnilərimizi, məsələn, bəzi məmurlarımızı səhnə alırsınız orada. Onlar heç olmaz, sizə ira tutsunlar, nəsə bir şey desinlər ki, bizi niyə orada səhnələşdirdiniz, yəni nəsə bir şey. Ümumiyyətlə, problem olub mu mənə aramızda? Olur. Olur, dəfələr nə olub, deyirlər ki, bizi orada niyə göstərmirsiniz? Hə, göstərmirsiniz. Onda kimisə göstərmirsinizsə, inşallah gələcəkdə onları da görmək istəyərik. Yox, əslində... Elariz bizə qonağın verir. Neçə ildir? Deyir ki, bəs əcrafa, sizə qurban olsun. Əcraf çıxı getdi, Amerikaya qalmışıq qonağlıqsız. Afayim ədə, nəsə Elariz da yola getmir səhnələrdə, görürük. Yə, əslində, ümumiyyətlə elə bir müğənniyi və yaxud da aktör yoxdur, biz onunla yola gelməyək və həmşə onları parodi eləməmişdən qabaq da onlar bunu dəfələrlə demişəm, o sizə dəvət olunurlar və onlara dəvətnamə verilir və onlar ssenari ilə tanış olurlar. Hətta onların bir neçəsi özləri o səhnəsində iştirak edirlər, öz kostyum və əlbəsələrindən bizə də əlmağan edirlər. Çox gözəl, mən təşəkkür edirəm, uğurlar arzulayıram sizə, səhnəmizdən əksik olmayan, sağ olun. Çox sağ olun, sağ olun, Astaralı balas, sağ olun. Bu yolun var, Fidan Nəsirli. Eşidirik səni. Salamlayıram mən də hər birinizi, qonaqlarını salamlayıram. Bərdədən hamınıza salam olsun, bütün Bərdə gənclər adından. Təşəkkür edirəm ki, bizə vaxt ayırırsınız. Çünki bizim üçün çox xoşdur sizlə görüşmək. Mən bir sual vermək istəyirəm. Ümumiyyətlə, tamaşalarınıza baxırıq, çıxışlarınıza. Təbii ki, neçə ildir artıq onu izləyirik. Əslində, hər gülüşün arxasında bir həqiqət gizlənir. Təbii ki, biz bunu bilirik. Gülürük, amma həqiqətdə görürük. Mənim üçün maraqlıdır. Bəzən insanların yola getmədiyini bizə göstərirsiniz. Özünüz özünüzlə yola gedə bilirsiniz mi? Bu suala bir cavab vermiyik. Cavab ver, ne yapacağız? Cavab ver. Ha, yaxşıdır, benim hatırladım. Şükür Allah, yola gedirik ki, 20 ildir, 21 ildir. Mən şəxsən, yəni fərdi olaraq sual vermək istəyirəm. Məsələn, özünüz, şəxsən özünüzlə yola gedə bilirsinizmi? Hə, özünüzlə. Bəli, daxilinizlə. Bəli, bəli. Hə, o psixiki pozğunluq yoxdur. Kitabımız pozulmuyor.
İki dəqiqə getdir özümdə. Ümumiyyətlə, yəqin özümüzdə özümüz özümüzdə nədəsə açıq nə deyil? Hesabat veririk ki yola gedirik özümüz özümüzdə. Şükür Allah bu cəhətdən hər şey yaxşı. Çox sağ olun, təşəkkür edirəm. Hava istidir. Bəli, istidir, amma külək, isti külək var. Ha, külək orada da var. Bəli. Necə qəşəngdir, necə gözəldir, yayda. Yazı da güldür, çiçəkdir. Bərdə də gözəl konsertimiz oldu, yeriniz məlum. Çox gözəl, super konsertlərdən biri. Orada bir neçə bundan öncə oldu Mədəniyyət evində. İnşallah ümid edirik ki, bu mövsümdə də İnşallah. Çox sağ olun, təşəkkür edirəm. Sağ olun. Növbəti Urfanə xanım var burada, sual vermək istəyir, yazır bizə. Buyursun. Buyurun, Urfanə xanım Əzimova. Bəli, ilk öncə yenə sizi xoş gördük. Dəyərli zamanınızı ayırdığınız üçün sizə dərin təşəkkürümü bildirirəm. Belə desə, tərif deyil, olanlar demək istərdim sualımdan əvvəl. Müasir dövrümüzdə hal-hazırda o qədər problemlər var ki, İnsanların üzünə təbəssüm yaratmaq çox çətindir. Həm ailəmizlə, həm də xalqımızla demək olar ki, sizi izlədikdə üzümüzdə təbəssüm yaradırsınız. Buna görə sizə dərin təşəkkürümü bildirirəm. Anlamına sizi salam verirəm. İlk öncə onu deməliydim. Belə bir sualım vardı ki, inşallah nə zamansa Ağdamda konsert verə biləcəksiniz. Mən hətta sizə bir az çox deyim. Biz bir neçə yer bundan qabaq hətta gəldik, orada görüşdük, danışdıq da elə nətər deyirlər, rus demiş. Vot idi, nəsə bir texniki problemlər çıxıra alınmadı. İnşallah böyük məmuriyyətin yəqin ki, bu yaxın. Tələbə yoldaşlarımla istəyərdim gələk. Buzanlıda Mədəniyyət evi var da yəqin ki. Bəli, Ağdam Dram Teatrı var. Yox, Ağdam, yəni Quzanlıda yerləşir hal-hazırda. Bəli, mən Kəzədim. Hə, lap yaxşı. İnşallah. Yəni çox istəyərdik ki, olsun. Ağdamda bizim konsert vermək nəyən ki planımız var? Hətta bizim borcumuz. Biz, çox sağ olun, təşəkkür edirəm. Hər il, Ürfan xanım, biz hər bu Bakı konsertindən sonra, bax, bayaqları mən dedim, təxirə salan konsertlərdən biri də oldu bizim Coruq Mərcanlı konserti. Biz aprel döyüşlərindən sonra hər il konsert edirik Coruq Mərcanlıda. Təbii ki, təməmməlsiz xərcləri özlərində götürmək şərti ilə bir məqsəd qoyuruq ki, oradakı bizim qaziləri, əskərləri gerək sevindirək, əhval-ruhiyyəsini qaldıraq. Onu hər deyirik, bu ildə eləməliyik, lakin bu mövcud məsələlərlə bağlı qaldı, inşallah eləyəcəyik. Onun görə biz hər zaman özümüzdə ilk köbəni alırıq ki, bizim konsert coğrafiyamız böyüsün, inşallah. Cocuq Mərcanlı da olsun, Ağdam da olsun. Şuşa da olsun, Laçın da olsun, Kəlbəcər də, Xocalı da bunların hamısında gözəl-gözəl konsertlər. Coğrafiyamız artsın inşallah, qismət olsa. Ümumiyyətlə, onu dedik. İnşallah, o günlər olacağını ümid edirik. 100% olacaq. Coruq Mərcanlı artıq ispat elədi. Biz 5 il bundan qabaq orada konsert verə bilərdik, yox. Amma indi son 3 ildə hər il biz orada konsert veririk, maşallah. Yəni, bu gözəldir və bir neçə yer keçəcək. Qismət olsun, Cəmrə xanım təşkilə bizim bu görüşü. Biz görüşərik yerə, mən sizi yanda salarım ki, növbəti konsert ünvanlarını sizə deyərəm. İnşallah qismət olsun. İnşallah. Ümidlə gözləyərik. Sağ olun. Sağ olun, Gökhan. Keşkə olun, Gökhan. Sual vermək istəyir. Oruç, buyur sən sualını ünvanla. Oruç, sənə də vaxtla bir gün qalır. Salamlayıram hamınıza. Gəncədən salamlayıram. Yəni, əsas suallarımdan biri, yəni, bu idi ki, siz bir dəfə yanımdaydı, 16 noyabr tarixində konsert verməyə gəlmişdiniz Gəncəyə və orada, yəni, çoxlu tələbat da var idi. Əfsuslar olsun ki, yəni, ora çatamadım. Necə deyim, sizdən də görüşmək istəyirdim orada canlı olaraq. Yəni, ora çata bilmədim. İnşallah gələcək konsertiniz, yəni, dəqiq tarixində desək, Gəncədə olsa, yəni, gəlmək istəyirəm. Bu karantinə qutarandan bir ay sonra və yaxud da yəni, dəqiq tarixində desə nə vaxta qədər baş verə bilər. Bir sualım bundan ibarət idi. Bir də ikincisi, yəni, ən böyük maraqlandıran suallardan biri də bu idi ki, yəni, bu, məsələn, Azərbaycan cəmiyyətində, yəni, bu yola çıxanlar demək olar ki, çox az olub da, yəni, məsələn, yəni, daha çox məşhurlaşanlar da, yəni, az olub da. Yəni, siz, məsələn, bunu bu yola çıxmağa nəsə bir şey, ünsür təkam vermişdir sizə, yoxsa yox? Yoxsa, yəni,
bu tale belə gətirdi ki, siz bu yolundan irəlilədiniz. Sağ olun. Sağ ol. Əvvəla çox həyəcanlanma, üzündə yer qalmadı. Saqqal qalxdı. Əvvəla bu işi görəndə məqsəd məşhurlaşmaq deyildi. Sadəcə olaraq sevimli sənətimizdə belə deyil, yeni bir format axtarırdı. Vallahi yəni gecə ağlıma belə gətirə bilməz. Hər bir əskər istəyər general olsun. Amma biz də istəyərdik məşhurlaşaq, amma bura gələndə məqsəd o deyil. Amma Rafael ilə Coşun bir aktör kimi teatr müdürü olmaq istəmirlər. Qətiyyət. Qətiyyət yox belə fikir. Qətiyyət. Təkan da əlbəttə ki, təkan verənlər də oldu. Badalaq verənlər də var idi. Amma yəni ən böyük təkanı belə deyirlər, mən bir nəfərin adını çəkərəm. Televiziyada bu verilişin ərsiyə gəlməsində Mehriban xanım Ələkbərzadənin çox böyük təkanı olur, dəstəyi olur. Belə deyir. İki gənclər onu tanımaz, amma Cəmilə xanım yaxşı tanıyır. Mehriban Ələkbərzadən yaxşı tanıyır, Cəmilə xanım bir yaxın ki. Bizim Salih də onu gözəl tanıyır. Çox sağ olun. Oruc müəllim, başqa sözünüz var mı? Yoxsa sağollaşırıq. Sağ olun, çox sağ olun. Orucun vaxtı sabah bitirir, sö. İnşallah bir gün qalıb. Solun günlə görüşürüz. Sağ olun, suallarına görə. Bayram. Sağ olun. Gülzar Novruzova buradadır. Gülzar, buyur. Salam, hər vaxtınız xeyir. İsmail rayonundan salamlayıram. Mədəniyyət və İncəsənət Universitetinin tələbəsiyəm. Maşallah. Mən Gülzar rayon. Təbii ki, sizinlə belə canlı görüşmək çox xoşdur mənim üçün. Hər kəs bilir ki, siz televiziya, necə deyim, televiziyanın yumoristik gözüsünüz. Yəni, müəyyən tamaşalar olur. Məsələn, Planet Parniz Baku və s. s. Uşaqlıqdan gözüm açandan mənimlə yaşdasınız eləsiniz. Yəni, 2001-dən ilə, necə deyələ, əqli yaşım çatandan sizə baxıram, sizləri görürəm, sizlərlə, yəni sizlərlə böyüm. İlk öncə Coşku müəllim, sizə söz mü yönəltmək istəyirəm, sual mı? Siz xəstə idiniz, yəni sizin sizin bir probleminiz var idi, onu öyrənmək istəyirəm ki, siz artıq nəfsisiniz, ilk sualım budur. Yo, hər şey yaxşıdır. Mən izləyənlərə də onu bildirmək istəyirəm. Hər şey yaxşıdır, gözəldir, həyat davam edir. Çox sağ olun ki, maraqlanırsınız. Çox sağ olun ki, yəni bizim həm yaradıcılığımızı, həm də ki, başımıza gələn hadisələri izləyirsiniz. Çox sağ olun, minnətdarsınız hamınız. Hər şey əladır, əladır. Şükür Allaha, tək ki, hər şey əladır. Sizin sağlam olmanız bizim üçün də fəxirdir, qürurdur. İkinci sualım da budur ki, sualım da budur ki, siz təbii ki, bütün, yəni, necə deyim, bütün rollardan parodiya aparırsınız, kişi, qadın, fərq eləmir də, yəni, bu sizin üçün. Siz də daha çox məşhur olmağınızın səbəbi qadın paltarı geyinməyinizdədir ya? Necə? Yəni, bu sual hamıya qəribə gələ bilər, amma bu məni də, valideynlərimi də çox maraqlandırır. Ona görə də bu sualı sizə vermək istədim. Çox düz elədiniz bu sualı verdiniz, amma popülər olmaqda yadında saxla çatdır var deyilər. Popülər olmaqda qadın ki, biz yalnız qadın rolu oynamırıq ki, biz uşaq rolu. Bəli, eləmin bunu deyirəm. Yəni, deyirəm, iki rolda aparırsınız, yəni normal dərəcədə. Sualınız qəşən sualdır, düzdür. Əla sual. Yəni, doğrudan da biz günlərə, amma indi başqa bu sualı verənlərə də deyirəm. Yəni, biz kişi olaraq yalnız qadın rolu oynayıb məşhurlaşmamışıq. Biz bu verilişlə və bu verilişdə də biz uşaq rolunu oynayırıq, qadın rolunu oynayırıq, qadının müxtəlif və kişinin müxtəlif növlərini. Yəni, bəli, yəni tək elə qadın rolu oynamaqla. Yox, mən deyərdim ki, belə laf özəlliyiniz. Bəli, belə laf bizim... Biz balaca istedadımız özbancımız. Belə laf bizim işimizdir, gücümüzdür. Əgər baxılırsa, əgər sevilirsə, niyə də oynamayaq, niyə də? Əgər bunu biz bu şəkil bacarıqsa, əgər bunu biz məntiqi şəkildə çatdırırsa tamaşaçıya, əgər teatr iki aktyorun səhnədə, iki aktyorun çiğnində, bu obrazları kim oynamadı? Bizim özəlliyimiz də odur ki, bütün obrazları özümüz oynayaq.
Papaya mamaya elə çatdı. Deyinən onlar əsr kişidirlər. Deyinlər, paltarı giyinirlər, ancaq səhrəbə geçir. Oldu sənə incəsənətdə uğurlar, hələ çox şeylər görəcəksən, mən balam. Yəni, hansı fakültəni bitirmişsiniz? Necə? Hansı fakültəni bitirmişsiniz? Mən rəssamam, bitirməmişəm. Birinci kursam rəssamam. Hə, rəssamlıq, hə. Güldən xanım. Rafael'in Rafael'in en çok hansı obrazı yadınızda kalır? Çiltik Çöy Çəmənli tabii ki. Buğluz, Sarı Buğluz. Coşkun'da hansı obraz? Coşkun'da da en son olarak Afet Ferman kızı çok mükemmel canlandırmış. Sonra? Sonra hansını deyim? Valla ne bileyim. Beyim, misal şu Elgiz var idi. Elgiz'e paroca. Bayram Nurlu da yaxşıydı. Çox mükəmməl aparmışdı. Sən deyil Bayram Nurlu deyilsən. Çox, yox. Bir dənə də deyin də xarş edin. İmini Coşkundan. Məhz Coşkundan bağlı. Bir dənə də obrazını deyin də xarş edin. Niyə? O qədər çoxdur ki, yəni... Siz nə görəyirəm? Cavanşir müəllim, Cavanşir müəllim. Bizdə xanımla Cavanşir müəllim. O rol. Hə, Cavanşir Coşkun oydu, Aysa o. Birisi nə görə deyirəm? Bayaqlar istiyordunuz, dediniz ki, qadın paltarı obrazı giymək, paltar giymək obrazını yaratmaqla populyarlığa ola bilsin aparan yol budur. Rafael ilə bağlı siz dediniz ki, Sıltuş Çörçəməlli qadın obrazı deyil. Coşkun bağlı dediniz ki, Cavanşir Məmmədov qadın obrazı deyil. Yadınızda qalan qadın obrazı deyil, ha? Düz deyin, mən demirəm ki, öz kişi obrazlarını dediniz, siz orada Bayram Nurul da dediniz indi, Afət Ərməqin, nəysə, sözüm oluyor. Amma əsasən yadınızda qalan yanlış şey oldu, kişi obrazları. Və elə də sadalasaq, daha çox sadalayasınız onları. Mən bayaqlar... Daha çox marağıma gələn rolları mən nəzərdə tutdum. Diyalogun əvvəlində, Güzel xanım, bilməm, siz qoşulmuş siya yox, bu şəhərdən adı ilə bağlı dostlardan kimsə sual verir, orada dedik. Axı, bu şəhərdə yalnız kişilər yaşasaydı, bu ölkədə bəlkə yeganə şəhər olardı ki, kişilər, əhalisi kişilərdən ibarət olardı da, onda siz deyən olardı, yalnız kişilər oynayardı. Axı, bizim şəhərdə, bu şəhərdə qadın da yaşayır, kişi də, uşaq da, qoca da, cavan da, gənc də, nə bilim, yaxşı da, kişi də, həkim də, hamı. Ona görə də hamı olacaq bu şəhərdən səhnəsində, inşallah. Çox sağ olun. Gəlirəm, bir gün mən də olaram. Çox bilirəm, çox kariyerə gəlib çatarım. Ülvi Zeynal, buyur Ülvi, sualını Ülvi Allah sende. Ələkbər Kərimov. Kimsə Zeynal var dedi. Ülvi Zeynal. Salam. Ülvi Zeynal. Salam. Çox sağ olun ki, bizim görüşümüzdə gəlmişsiniz. Gənclər və İdman Nazirinə də təşəkkür edirəm. Bu şəraiti yaradıblar. Mən sizi Qazax rayonuna salamlayıram. Biz... Burada yani sizi çok... Mənim sualım bundan ibarət ki, siz müxtəlif obrazla canlandırırsınız. Bunların tamada, polis və həkim, başqa peşələr, yəni bu teatrların içərisində var. Və siz yenidən həyata gəlsəydiniz, siz bu peşələrdən hansını seçərsiniz? Yəni fərdi şəkildə cavabınızı istəyərdiniz. Mən çalışardım ki, bir də dünyaya gəlmiyim. Mən aşbaz sənətini seçərim. Aşbaz. Mən kiməm ki seçim? Həyat özü gəlir, çıxardır adamı. Yəni, məşğul olduğu peşiyə də, mən belə deyərdim. Amma aşbaz sənəti çox xoşuma gəlir. Böyük məmuniyyətlə. Qaynaqsı peşəsi xoşuma gəlir, sivahşi. Yəni, batmalı fikirlər. Yenidən dünyaya gəlsək, belə şey mövcud deyil ümumiyyətlə. Amma gəlsək, bir işlə məşğul olacaq o gün. Bizəndə, gələ-gələ atamızı yola salaq, anamızı yola gətirək. Əzdən dünyaya gəlmək. Bu kim? Çox sağ olun. Siz sağ olun, siz sağ olun. Çox sağ olun. Sağ olun, Qazaxlı bala. Salam dinamıyorlar. Oldu, biz də sizə salam. Deyil. Sağ olun. Demə, nə öz ləhçəndə bir kəlmə demə. Nələ danışdın? Elə bilim ki, başqa rayondan. Amma elə bil, 5 yaşına qədər Bakıda yaşayacağam. Əyənin Batman ləhçəsində o şeydə sən ləhçən. Qazaqlı yox. Krasnomosta yaxınsa. Bəli? Krasnomosta yaxınsa.
Yok yatmamışam ben. Yatanlar var ama. Sen yatma. Nöbete sor. Ne var oğlum? Yat ki. Deli olmayasın. Nöbete Sevinç İbrahimova. Sevinç buyur sualım valla. Ülbe eşitmedi. Benim kırmızı körpüye yakın sağım. Tamamlayıram ilk önce sizi. Salamlayacaksınız. Sağ ol, yaxşı ol. Yaxşı olasınız inşallah. Gəncədən salamlayıram bu arada, onu da vurgulayım. Ya da başqa şəhər yoxdur. Hamısı Gəncə. Qabuq ancaq Gəncədir. Bayaqdan baxıram. Gəncəli dostlarıma da salamlar. Sağ ol, var ol. Bizim də Gəncəli dostlarımıza salamlar. Əleyküm salam. Sualım budur ki... Sualım budur ki, niyə komandanızda yəni xanım obrazlarını özünüz canlandırırsınız və xanım obrazlarını canlandırmaq üçün xanım aktrisadan yəni komandanızda xanım... Qıskanırıq, biz bir-birimizi qıskanırıq, qadınları da bıraxmırıq, bıraq. Ona görə. Yəni bu haqda düşünməmişsiniz ki, komandanız... Yox, yox, düşünmək də istəmirik bu haqda, heç fikirləşmək də istəyirik, ölənə kimi belə olur. Ölənə kimi, bunu istəyirik. Heç kəsə çürəyəm. Ya Seyirci Hanım, bak onun ləzzətli duzu ondadır ki, kişi qadın obrazını oynayır. Yani eyni qadın obrazı hansın ki, Rafael Yacoşun oynayıbdır. Onu bir anda təsəvvür ki, o xanımın özü onu oynayır, o elə gülməli gəlməz. Bu bayaqlar orada bir xanım deyir ki, Coşlu bu yaxınlarda parodi oldu Afət Fərman qızına da. Afət Fərman qızını hər hansı bir qadın parodist və ya aktrisa 100 dəfə, 1000 dəfə də Coşlundan yaxşı oynasa, oxşasa da, səhsi hər şey eləsə də onsuz da coşun elədiyi ondan daha gülmək olur. Çünki psixoloji olaraq tamaşası bilir ki, kişi qadın obrazını belə yaratdı, maksimal oxşatdı. Onun ləzzəti yana ondadır, duzu istiyordur. Bəs ola bilməzmi ki, qadın da kişi obrazını canlandırsa? Yox, heç vaxt. Onun tarixdə belə şey olmuyor. Tarixdə, ümumiyyətlə, çox təcrübə, ümumiyyətlə demək olar ki, elə duzlu alınmır da. Nətə deyirsə, bu kişi, qadın özü ümumiyyətlə, həyatda bir zərif məxluqdur da. Kişi müqayisədə daha qobud məxluqdur, belə deyək də. O kontrast ki, qobud zərifi görsətmək istəyir, daha dadlı alınır, nəinki zərif qobudu görsətmək istəsə. O, biraz eybəcər alınır. Əslində, Sevinç xanım hansısa aktrisa cütlüklərə bir ideya verdi. O geçsinlər, iki xanım belə bir veriliş atsınlar. Ki, orada bütün rolları özləri oynasınlar. Və onda görərik ki, onlara nə suallar veriləcək və onlar nə dərəcədə sevilərlər. Yaxşı fikir, Sevinç xanım. Nəyi, nə? Bu çox da olmaz. Bizdə belə bir veriş alsın. Onlara özlər oynasınlar. Hə, kişi rollarından. Onda görəyirəm, onlara nə suallar veriləcək təfsilatı ilə. Coşkun əlmə. Bir kəlmə ilə deyək ki, biz gördüyümüz işdən zövq alırıq. Biz gördüyümüz işdən insanları... sevindiririk. Biz gördüyümüz işi çox peşəkarcasına tamaşaçıya çatdırırıq. Yəni onun altına qazdırca girmək lazımdır. Yəni nə görürsünüzsə olur əzizlər. Sizdən tamamilə razıyım yəni. Çox sağ olun həqiqətən. Gördüyüm var olasınız. Bütün gələcəllərə salam. Görürsünüz. Sağ olasınız. Var olasınız. Sağ olun. Çox sağ olun. Müşfiq müəllim və Rəfail müəllim, Coşku müəllim, çox sağ olun. Sizin vaxtınızı biz çox anlayaq. Çünki... Siz sağ olun, Cəmilə xanım. Cəmilə xanım, inşallah qismət olsun bu karantin hər şey bitəndən sonra sizdən xahiş edəcək bir də bunu təşkil edərsiniz. Ki, hamımız bir-birimizi təbrik edəyərik. Amma hələlik isə təbrik edirik sabahki bayramla, Ramazan bayramı ilə bağlı. Hamımızı, Allah hamımızın günahlarını bağışlasın. Amin. Yaxınlara, doğulara. Xalqımıza, vətənimizə, dövlətimizə Allah hər zaman kömək olsun. Həməşə şad xəbərlərimizi eşitək bir-birimizin, yaxşı əksədalarımızı eşitək ayrı-ayrı şəhərlərdən, ölkələrdən, efirlərdən və bölüşək. Bölüşək və həzələk həyat var. Çox sağ olun. Mən istərdim ki, sonda hər birimiz sizi alqışlayaq. Dəyərli vaxtınızı ayırdığınız üçün hər bir kəsdən çox istərdim alqışlayaq səsə taxt. Çox sağ olun, biz də sizi alqışlayıq. Sağ olun, özünü qoruyun. Çox sağ olun, var olun. Çox sağ olun. Çox sağ olun. Sağ olun, sağ olun. Sağ olun, sağ olun. Aleyhə salam deyir. İnşallah gələn Ramazan ayına qədər Allah qoysa, Allah gələn ilə mühlət versin, sağ-salama çıxaq. Bütün bu bəlalar soğursun və yenidən
hamı öz axarına, həyatı axarına davam eləsin inşallah. İnşallah. Sağ olun. Çox sağ olun. Sağ olun. Sağ olun.